Naməlum pilotsuz uçan aparatlar yenidən Kremlin və Moskvadakı hərbi hissələrin ətrafında dövrə vurmağa başlayıb. Həmçinin Moskvanın dairəvi avtomobil yolu və Kutuzov prospektlərində də dronlar görünüb. Görüntüləri Ukrayna 365 Telegram kanalı yayıb. Kanalın mənbələrinin verdiyi xəbərə görə, mayın 14-də saat 22:42-də Moskva sakini polisə müraciət edərək səmada naməlum işıqlar gördüyünü bildirib. İşıqlar kvadrokopterə və ya təyyarəyə bənzəyirdi. Bir dəqiqədən sonra hər ikisi Kremlə doğru uçdu, deyə də o bildirib. Məlumata qeyd olunub ki, polis qrupları Kremlə bitişik əraziləri yoxlayıb, lakin dron tapılmayıb. Gəlin izləyək.